Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər, dəyərli dostlar. Kanalımda xoş gördük. Bugünlərim toy tortu sifarişimiz var. İnşallah videoya baxarsınız, izləyərsiniz. Fikirlərinizi yorum bölməsində yazmağı unutmayın. Xəmri tortun üzünə çəkərkən çatdamaması üçün əlimizlə bərk yoğururuq.
bunu şirniyyat evindən əldə etmişəm. Tortların üzərinə dekor vermək üçün çox gözəldir. Üzərinə qaynar su əlavə edib həll edirik. Qəlbinə töküb sobada 5 dəqiqə göstərdikdən sonra çıxardırıq, quruyur, hazır olur. Əvvəlcədən qəlblərdən istifadə edərək şirin xəmirdən düzətdiyimiz dekorları altına su çəkərək tortumuzun üzərinə yapışdırırıq. Dəyərli dostlar, inşallah videomuza sonuncan baxarsınız. Kanalımıza abunə olmaq, like atmaq, dostlarınıza linkimizi paylaşmaq. Unutmayın, bizi izlədiyiniz üçün çox sağ olun.